Salam aleykum hanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Kanalıma, evimə, mətbəximə xoş gəldiniz. Necəsiniz? Kapçını hazırlayıram. Gəlinimlə içək, Günay qızımla içək. İstədim bu padnus haqqında danışım sizlərə. Xanımlar yazırlar, çox bəyəndiklərini söyləyirlər. Həqiqətən xanımlar biz də çox bəyəndik gəlinimlə. Videoda baxarkən sanki, yəni mənə elə gəlir ki, elə görünür ki, bu yəni plastikdir. Xeyr xanımlar. Belə nə bilim, nə deyim sizə? Nə material deyim sizə? Belə dəmir kimidir də, dəmir kimidir. İçərisində xanımlar şüşədir. İçərisində şüşədir, özü də belə dəmir kimidir. Çox yəni belə deyək də keyfiyyətli bir məhsuldur. Çox gözəl görünür. Yəni bu cür, yəni İki nəfərlik çay üçün, kofi üçün çox belə uyumludur. Çaynikim qaynasın, kapçını hazırlayacağım, gəlinimlə içək. Bir xanım yazmışdı ki, sarı gülləri haradan alırsınız, mən də istəyirəm. Xanımlar, həyətimdən dəririm, bilmirəm, neçə illərdir artıq mən bunu əkmişəm. Həyətdə gönçə olurlar belə, evə gətirirəm, ev isti olurlar xanımlar. Evdə bu cür açır. Yəni, mənim daimi zəcərim görüblər. Keçən ildə bütün qışı demək olar ki, mənim dəzgahım üzərində təbii güllər oldu. Çünki bizdə elə də soyuq havalar olmur xanımlar Bakıda. Ona görə güllərin üzərində bu cür belə göncələr olur, amma tam aça bilmirlər. Evə gətirib güldana, yəni gül qabına yerləşdirdiyim zaman ev isti olur, başlayırlar belə açmağa. Həqiqətən də hər şeyin təbiisi xanımlar. Keçən videoda bir xanım yazmışdı ki, çox günay qızım, günay qızım deyirsiniz, çox süni alınır, elə deməyin. Çox üzr istəyirəm xanımlar, belə deyək də, ağızlarına gələn yazırlar, sonra da deyirlər ki, inciməyin, sizi çox sevirik, sevilirsiniz. Yəni, artıq başlayırlar o cür rəylər yazmağa. Yəni, hər şey yazırlar. Ay, niyə belə istəmaq görmüşdüm. Hər şey xanımlar yazırlar, sonra da deyirlər ki, inciməyin, sevilirsiniz. Tamam, yazın. Ancaq ki, deyir ki, bəs günay qızım deməyin, süni alınır. Mən başa düşə bilmirəm. Gəlinim mənə can deyərkən, mən çağırında günay qızım, deyir aycan, mənə can deyərkən, mənim ona bir qızım deməyim çox mu gəldi sizə, oraya yazana demək istəyirəm. Yəni, çox normaldır də, yəni qızım deyə müraciət etməyim çox normaldır. Həm adı ilə müraciət edirəm, həm də ki, qızım deyə müraciət etməyim qədər, xanımlar, normal bir şey yoxdur ki, başa düşmürəm, yəni bu qədər, yəni ayıb, həqiqətən ayıbdır də. Deyir ki, çox süni görünür, günay qızım deməyin. Bəs mən onda nə deyim, gəlinimə nə deyim xanımlar? Ola bilsin, həmin yazan xanım, yəni ona deyilməyib, o cür, yəni belə deyək də, əzizlənməyib, ona görə ona qəribə gəlir. Ancaq elə xanımlar var ki, çox səmimi rəy yazırlar ki, biz belə bir isti münasibət görməmişik, ancaq, yəni sizə də yaxşı mənada, yəni gift edirik. Bu normal rəydir. Yəni, onlar isti münasibət görməyib deyə başqasına da belə deyək də paxıllıq etməli deyirlər ki, ancaq günay qızım deməyin, süni görünür. Yəni, mənə çox həqiqətən gülməli gəldi də. Ki, qızım qədər, yəni normal, mən necə müraciət edə bilərəm gəlinimə? Başa düşmədim, həqiqətən başa düşmədim. Yəni, onun qədər, qızım qədər normal ikinci bir kəlmə var, yəni. Yenə deyirəm, gəlinim mənə can dediyi halda mən ona qızım deyirəm də, başqa nə deyə bilərəm onda? Bu arada xanımlar, oğlum bugün istirahət günüdür. Gedəcəklər gəzməyə, şəhərə gəzməyə gedəcəklər oğlumla gəlinim. Bəzən deyirlər ki, onları gəzməyə göndərin. Valla, mənə elə gəlir ki, gəlinim məni sakitləşdirir. Mən əsəbləşəndə gəlinim məni sakitləşdirir ki, ay mama, onlara fikir, mənə mama deyirdi, ay mama, onlara fikir verməyin. Onlar özləri də bilir, səhv yazırlar. Sadəcə bilirlər ki, siz əsəbləşirsiniz, ona görə onlar da elə yazırlar. Yəni, gəlinim heç belə-belə deyək də, əhəmiyyət vermir o cür yazılan rəylərə.
Mən yəni mətbəxtdə çəkiliş edirəm. Gəlinim mətbəxtdə mənim yanımda olduğu zaman düşür. Bəs mən onlar şəhərə gəzməyə gedəndə onları da çəkib sizə göstərməyəcəm ki. Biz oğlum ona icazə verə. Hətta xanımlar, oğlum mənə deyir ki, yəni mənim yoldaşımı mama, yəni videoları var, belə deyək də, daxil etmə. Mən də deyirəm, oğlum, mən sənin yoldaşını daxil etmirəm ki. Yəni bir mətbəxdə işləyirik, mən videomu çəkməliyim, istər-istəməz sənin yəni yoldaşının əli düşür. Yəni bundan başqa mən heç bir şey video əlavə etmirəm. Yəni mənim oğlum icazə verərmi ki, toy nişan heç də indi onu paylaşdım o heç. Belə icazə verərmi mən gündəlik mənim gəlinim neynir, mən onu çəkim, oğlum neynir, onu çəkim. Yəni məni izləyən izləyicilər bilirlər ki, mən yəni toyda nişandan başqa heç öz uşaqlarımı çəkmirəm ki, hara getdilər, hardan gəldilər, nə işlə məşğuldular. Əlbəttə ki, gəzməyə də gedirlər, hər yerə də gedirlər. İnşallah bu gün də gedəcəklər gəzməyə. Oğlum sevmir kapuçinonu, ona görə gəlinimdən özümü edirəm xanımlar. Bu qədər. Biz gəlin qaynana bir-birimizdən məmnunuq. Biz çox belə deyək, mutluyuq. Xanımlar, o cür neqativ rəy yazan xanımlar, sizlər də xoş, qəlbinizdən xoş sözlər yazsın. Qəlbinizi belə deyək də türkdə demişkən, gözəl şeylərə, yəni gözəl şeylərlə doldurun qəlbinizi. Pis, neqativ şeylərlə yox. Bu qədər. Xanımlar, necə görünür? Çox gözəl görünür. Hər zaman gəlinim hazırlayır, indi mən hazırladım, gəlin qayınla birlikdə içək. Günay, elə bir yağ azdı qızım. Yox. Biraz, 4-5 dəqiqə mən kreskanı yağda qovururam. Sonra üzərinə çıxana qədər su əlavə edirəm. Orta ateşdə quyruq suyu çəkilir. Düzünü də əlavə edirik. Sonra suyu tam çəkildi, dəmə qoyuruq. Bildiniz? Düzünü də əlavə edirik. Yerinə orta ateşdə, yəni suyu çəkilənə qədər qalacaq. Sonra az ateşdə dəmə qoyacaq. Sən gətir soğanları soy qızım. Soğanları soy qızardaq. Xanımlar, bu tavamı da çıxartdıq işlətməyə. Daha doğrusu tavamızı. Gəlin qaynana. Bu arada xanımlar, mən bilmirdim. Xanımlar yazmışdı. Dedilər ki, bəs xanımlar deyəndən sonra mən bildim. Sizin fikirləriniz də mənim üçün ideya olur xanımlar. Siz demə bu buradan çıxırmış. Belə, yəni başa düşdüm ki, sobaya falan da vermək olar. Bu buradan çıxırmış. Bunu mən gəlinimlə Bakı Story-dan almışdı, 32 manata. Elə bunlarla dəst kimidir. Yəni, bunların tavasını mən götürmədim, dedim də almışam da. İki tərəfli belə tava var, o da böyüdür. İndi pişirəcəyimiz, yəni belə deyək də, yeməyə görə böyüdür. Toyuğun sinə ətini xanımlar, balaca-balaca gəlinim doğruyur. Lap az. Su da burada pörtlənsin. Sonra soğanı qızardacaq bunda xanımlar, soğanla. Sinətini üzərinə də pomidor əlavə edəcəyik, pomidor sosu, yəni padlifka kimi də belə olsun.
Niye belə qaynadıram xanımlar? Bunun bişməsi nədir ki? Əgər qaynatmasaq, yağ soğanın içərisinə əlavə etsək sinətini, o zaman biraz çox qovurmalıyıq. Onda da quruyur, uşaqlarım quru sevmir. Ona görə məcbur oluram, mən biraz qaynadıram az suda. Sonra yağ soğanın içərisinə əlavə edirəm, çox qurutmuram da. Belə. Doğra kızım, soğanları doğra. Əlavə elə biraz da ondan qızaracaq. Dar ol deyə. Gəl öbür tavanı götürərdik. Pomidor da əlavə olunacaq, yeri dar olacaq. Qızarana yaxında pomidor əlavə edərik. Pomidorla yaxşı olur da sulu olur. Padlifka kimi. Pomidordan öncə duzunu istiyotuna vurarsın. Biraz qızarsın. Ürəklisə, bunsu da uşaqlarım istiyotu yer. Amma bəs də qırmızı istiyotu vurarsın. Xanımlar, hər zaman qeyd edirəm, uşaqlarım süfrəyə yemək verdiyimiz zaman, yəni dadına baxmadan da ədviyyatlardan əlavə edirlər. Günə qızım, biraz da sarı kök əlavə et. Çox qurudandı, uşaqlarım sevməndir. Belə də edirəm, xanımlar, yəni pomidorla da edirəm. İndi Günay qızım edeyim, mən ona kömək edirəm. Günay qızım mənə yox, mən Günay qızıma kömək edirəm. 2 dəqiqə qalsın, çox yox qızım. 2 dəqiqə qalsın, sonra pomidorunu əlavə edərik. Qapağını ört. Dəmə qoyuruq. Bu arada xanımlar, qazanlar çox qalındır, çox gözəldir, yəni qalındır. Başqa qazanlarda bişirdiyim zaman həmən suyu çəkilir, həmən dibi, nə bilim, yanır, gündəlik işlətdiyim qazanlarda da, yəni fərqi gördüm. Çox qalındır, çox gözəldir, mən bəyəndim. Hamısını əlavə edim. Xanımlar, mənim uşaqlarım pomidoru sevirlər. Əlimizin altında nə oldu, onu da bişiririk də xanımlar. Ola bilsin, bəzi xanımlar deyərlər ki, sinə ətindən padlifka olmur falan filan. Nəyimiz var, şükür Allahın böyüklüyünə, nəyimiz var, əlimizin altında nə var, nə ərzaqımız var, ondan da yararlanırıq. Qızım, qapağını qoy. Belə. Allah Tala hər kəsin ruzusunu yetirsin. Allah Tala hər kəsə bol ruzu yetirsin. Qızım bunu götür. Allah Tala hər kəsə bol ruzu yetirsin. Ən önəmlisi ruzumuzu bərəkətli etsin. Hər bir evdə qazan qaynasın. Hər bir evdə, hər bir valideyn öz övladları üçün. Yəni, heç birimizin uşaqlarımızın yanında üzümüz necə deyələr xəcalətli olmasın.
uşaqlarımızdan utanmayaq, qazanımız qaynasın. Amin Allah. Ancaq bir məsəl də var, yəni məsəli bizdən uzaq xanımlar deyir, hər evdə qazan qaynayır, ancaq onun içərisində qaynayan ətdimi, dərddimi, onu da kimsə bilmir. Allah dərdi bizdən uzaq etsin, hər birimizin evində qazanımızda qaynayan ət olsun, Allah uzaq etsin, dərd olmasın. Soğan çörək yiyək. Rəhmətli nənəm, rəhmətli anamın bir söz vardı, deyirdi, yavan çörək yiyək, amma canımız sağ olsun, sevdiklərimiz yanımızda olsun, dərd bəla bizdən uzaq olsun. Amin Allah. Bu cür xanımlar, mənim uşaqlarım sevirlər, vermişil, makaron, qreçkanı bu cür, yəni sinəti ilə sevirlər. Hətta mənim uşaqlarım, xanımlar, xəngəli də bu cür daha çox belə sevirlər. Düzdür, mən qıyma ilə sevirəm, ətlə sevirəm, ancaq uşaqlarım belə daha çox sevirlər. Əslində, uşaqlarım heç gəlməyiblər, hələ yemək vaxtı deyil, sadəcə sizlərə sunum üçün çəkirəm. Bu cür.